Bazar dükana gələn müştəri giləylənir. Təbii ki, yayın ortasında pomidorun qiymətinin belə olması təəccüb doğurur. Bahalaşmanın səbəbini öyrənmək üçün üst tutduq meyvə-tərəvəz satılan məkanlara. Alıcılar narazıdır. Meyvə-tərəvəz, xüsusilə pomidor baha olduğuna görə qənaətlə almağa məcbur olduqlarını deyirlər. Çox yağışdı, hava keçdi. Ondan asılı. Bir də ki, onu eşitdim ki, Azərbaycan pomidoru çox miqdarda Rusiya ixrac olunur. 1 manat 50 köpüyə elir. İndi isə 2 manat neçə köpüyə qalxıb. Quş elədir ki, bilirik ki, parnikdir, ya belə əziyyətdir parnika görə, puldur. Onu yenə neçə o qışda alırıq biz bunu. Amma bu yaydır. Bütün qiymətlərdən arazi. Pomidor 3 manat, 2,5. Xiyar hələ. Hər şey bahadır. Marketlərə girmək olmur. Düzü bazarlıq eləmirəm, iş adamıyam. Yoldaşım evir. Yəni hər dəfə marketdən gələndə, yəni deyir ki, dəhşət qalxıb da. Yəni bütün qiymətlərin hamısı dəhşət qalxıb. Məlumat üçün deyək ki, ötən ilin 5 ay ərzində ölkə istixanalarından 78 milyon, bu il isə 86 milyon ton pomidor ixrac olunub. Burada həm də məhsuldarlıqla əlaqədar digər məsələlər də var ki, sahə bu belə deyək də panik olmayan bostan məhsullarının da məhsuldarlığının aşağı olması müxtəlif yaz aylarında iqlim faktorlarından, sel, daşqın, dolu səbəbindən az olması da bu pomidorun sezon vaxtı sürətli şəkildə ucuzlaşmasının qarşısını alır. İstehsalçılar isə deyir ki, istixanalarda yığım başa çatdığı, açıq tarlalarda becərilən məhsul hələ yetişmədiyi üçün pomidorun qiyməti bahadır. İxrac bazarlarında qiymətlərin yüksək olması hər zaman istehsalçıları daha çox ixrac etməyə sövq edir. Bu bir amildir, amma iyun ayının sonundan etibarən Azərbaycanda istixana mövsümü bitmişdir. Hal-hazırda ölkədə demək olar ki, bazarlarda istixana pomidoru qalmamışdır və belə deyək, bu hər zaman olur. İstixana pomidoru bitdikdən sonra açıq tarla pomidorunun çıxması arasında bir boşluq yaranır. Və o açıq tarla pomidoru çıxana qədər əlbəttə ki, tələb təklifi üstəlir və bu halda da qiymətlər yüksək olur. İxrac miqdarlarında artım var, istehsal sahələrimiz genişlənir və keçənilə görə bizim bu il istehsal sahələrimiz təqribən 15-20% arası böyümüşdür və bu da əlbəttə ki, birbaşa ixrac potensialımızın artmasına gətirib çıxarır. Əsas ixrac bazarımız Rusiya Federasiyasıdır və Rusiya Federasiyasında əvvəlki illərdə idxalı olan o sərt qadağaların, sərt tələblərin və sərt mövqeyin biraz yumşalması həm ixraca olan belə deyək də pozitiv təsirini göstərmişdir. Həm də eyni şəkildə ölkə istehsalçılarımız artıq məhsul yetişdirilməsində kifayət qədər peşəkarlığa artıq gəlib çatıblar. Hesab olunur ki, qiymət artımının bir səbəbi də fermerin məhsula çəkdiyi xərclərin çox olmasıdır. Ümumiyyətlə, meyvə tərəvəzdə bazarda qiymətin formalaşmasının əsas amili, driveri məhsulun həcmi olur. Çünki meyvə tərəvəzin saxlanması həm çətindir, həm xərclidir, həm risklidir. Bu baxımdan kütləvi şəkildə bazara çıxarılan zaman məhsulların qiymətində kəskin eniş olur. Açıq sahədə meyvə tərəvəz yetişdirən sahibkarlar il ərzində müəyyən xərclər çəkirlər. Hamısı da eyni vaxtda məhsul bazara çıxarmış olur. Məhsul da eyni vaxtda məhsul bazara çıxanda təbii ki, tələbat birdən-birə o qədər qalxmır və qiymətin kəskin enişi müşahidə olunur. İndi əksəriyyətimiz avqust ayının gəlməsini gözləyir ki, Şəmkir, Xaçmaz, Masallı pomidoru bazarda çoxalsın və qiymətlər düşsün. Təbii ki, günəş işığı ilə qidalanan açıq sahə pomidorlarının qiyməti ilə qışda istixanalarda yetişdirilən məhsulun qiyməti eyni olmayacaq.